Azərbaycanda heç iş yoxdur, cahillər qalıb Asimanda. Ki onu görə gedirlər oğurluğa. Əgər iş tapsalar oğurluğa getməzlər, tutulub qazamata girməzlər. Cavanlar batıb, ölü bağlayanları yoxdur. İş azdır, cəmat adam çoxdur. Yenə də həm də yəqin güclü spesialistlər lazımdır, mütəxəssis olmaq lazımdır ki, işə götürsünlər. Belə. İnsanın təhsili gərək yaxşı olsun, iş tapmaq üçün. Bir də ki, necə deyim, biraz çalışsın gərək insan üstündə iş tapmaq üçün. Yəni, elə də asan deyil burada iş tapmaq. Prezidentimiz sağ olsun, yaxşı təşkilatlar, idarələr, nə bilim, sənaye yerləri açır, iş yeri çoxalsın deyə. Amma yenə də azdır. Yaxşı olardı ki, fabrik, zavod tikilsin, gənclərimiz başqa respublikalara ayaq açıb getməsinlər ki, iş yerlərini burada tapsınlar. Məsələn, açıq götürsək, əgər bir yerə iki namizəd verilibsə və onun yuxarıda tanışı varsa, belə deyim, onun götürülməsi daha yaxındır, yaxın variantdır. İşləmək istəyən üçün iş həmişə var. Düzdür, biraz iş yoxdur, no, işləyən adam işləyir. Yəni, işləyən adam hər yerdə iş tapır. Asan deyil. Çünki yəni, öz qohumlardan zaddan bilirəm, heç asan deyil. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.